Sabunçu rayon polis idarəsinin əməkdaşlarının cari ilin yanvar ayının əvvəlindən bugünə qədər həyata keçirdikləri silsilə əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılan 40 nəfərdən birinin güləşçi olduğu müəyyənləşib. Unikal xəbər verir ki, bu Minsk 2019 2-ci Avropa oyunlarının qalibi və gənclər arasında dünya çempionu olmuş Mahir Əmrəstan oldu. 25 yaşlı sərbəst güləşçi rayonun Zabrat, Bakıxanov, Balıxanı, Maştağa və digər qəsəbələrində narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda ittiham edilir. Əmrəsonovun barəsində Sabunçu rayon polis idarəsinin istintak şöbəsində araşdırmalar başlanılıb. Saxlanılan şəxslərdən ümumilikdə 4 kilograma yaxın müxtəlif xassəli narkotik vasitə və psixotrop maddələr aşkar edilib.